Burada unumuz var. Unu yağa əlavə edirəm. Qoxdu mu? Salam, necəsiz? Durursam. Şişib çapdı. Çap. Bu sözü təkmirəm. Ək, qıraqdan çəkildim. Qaşıq verdə bir dənə. Mənə bax, sən həmişə pişirəndə bunu götürürsən, belə sıxırsan. Xəmiri hazır elədim, qoyuram dincəlməyə. Xəmirimiz hazır oldu, kilsəyə oldu. Qabın içine. Necə qısım yapışıb? Ayağa dur da ki, sənə rahat olsun. Necə qısım yapışıb burada? Masaj eləmək, yay. Qoy eləyim də. Yarım ağrıyır. Dura bilmirəm. Qoy əlimi eləyəm. Evi yox.
Eleş, ben bunu sıkıram ki geçsin. Kaşım gelir. Tadına bakmak istiyorum bunu. Tadına bakın. Niye? Yemek pişirdiğin kaşıkla tadına bakacaksan, ağzına vurdun sonra o pişi yemeğin içine sokacaksan o kaşığı. Buradan çıkıyor. Xəmirin də üstünə un əlavə eləm. Yaxşı undur. İyir. Qoyum. Kəmir qoyum. Bunu eləyim. Çox çıxardım. Bu kaldı. Ayın bak değil. Çinyaları sergiyle düzdür. Getirin koyu. Yok oran sizin gözüm. Yaxşıdır. Sana yumurtalıyorum.
içməyə. Diş götürdə. Deyəcəm ki, hamı yenmiş olsun. Mən bir də paramı deyəm. Hamı yenmiş olsun. Doldurun, dikkat edin bir. Birazdan yazdım, onun da olmayacak, reklamı. Yok, özeti verirler birinci, sonra reklamı da tanışalım. Ne olur?